Salam hörmətli müəllimlər, hər vaxtınız xeyir olsun. Deməli, hər birinizin məlumatı var ki, bu gün Təhsil Nazirliyi Təhsil İnstitutu ilə birlikdə açıqladığı yeni qərarlara əsasən müəllimlərin işə qəbul imtahanında artıq ciddi bir dəyişikliklər oldu. Həmin o ciddi dəyişiklikləri mən hər bir detallına qədər sizə çatdıracağam. Mənə bir çox suallar daxil oldu. Ümumiyyətlə imtahanın prosesi necə keçiriləcək, necə təşkil olunacaq, kimlər imtahana buraxılacaq, necə buraxılacaq və s. suallarla ə çox müraciət edənlər oldu və burada yazılanları tam olaraq belə deyək də anlamayan insanlar var ki, yəni burada olan maddələr konkret olaraq nələrdən ibarətdir və ə, ümumiyyətlə proses necə təşkil olunacaq? Mən bunlara ayrı-ayrılıqda toxunacağam. Siz bu, elə deyim, qaydaları ümumi şəkildə hər biriniz görmüsünüz. İndi isə bulara bir-bir toxunaq. E, Videoya daha başlamazdan əvvəl qeyd edim ki, e, həm müəllimlərin şəqablı imtahanı ilə bağlı, e, həm kurikulumla bildiyiniz kimi digər şərhilər olur həmin o e, dəyişikliklərin video izahlarının həm də digər mövzulara aid video izahlarının gəlməsi, eləcə də Azərbaycan dil və ədəbiyyat fənlərinə aid video izahlarının gəlməsi. Eyni zamanda bu cür yeniliklər haqqında ətraflı məlumat almaq üçün, vaxtında məlumatlı olmaq üçün kanala abunə olmağı, video izahları bəyənməyi və rəy yazmağı unutmayın. Siz də öz fikirlərinizi, təkliflərinizi, sizin üçün e, hansı məsələlərin, hansı problemlərin həll olmasını istəyirsinizsə, yəni təbii ki, mənim əlimdən gələn qədər söhbət video izahlardan, söhbət hər hansı mövzuların izahından gedir. Bu cür məsələlərla, problemlərlə bağlı nə kimi təklif və müraciətləriniz varsa, rəy bölməsində yaza bilərsiniz. Sadəcə sizdən istədiyim kanala abunə olub, elə deyim, həm izləyici sayını artırmaqla kanala dəstək olmağınızdır. İndi isə uzatmadan konkret olaraq izaha keçək. Burada olan maddələrə toxunaq ayrı-ayrılıqda. Deməli, müəllimlərin işə qəbulu üzrə müsabiqənin əsas yeniliklərindən biri vaxt müddətinin artırılmasıdır. Bu sevindirici məqamdır. Bildiyimiz kimi əvvəlki illərdə 90 dəqiqə, yəni saat yarım vaxt verilirsə də bu ildən artıq e, müddət 120 dəqiqə, yəni 2 saata qaldırılıb ki, bu da sevindirici aldı. Yəni bu hər kəsi sevindirəcək bir aldı. Keçək ikinci tərəfə. Müəllimlərin işə qəbulu üzrə müsabiqə üzrə yeniliklərdən Növbəti isə e, vakant yer seçmə imkanı əvvəlcə müəllimlərlə işə qəbul üçün müsabiqədə minimum tələbə uyğun şəhid ailəsi üzvlərinə veriləcək. Bu məsələ müəllimlər arasında müəyyən narazılığa səbəb olub. Belə ki, e, bəzi müəllimlərimiz düşünürlər ki, burada müəyyən bir haqsızlıq var. Çünki düzdür, bizim şəhid ailələrinə böyük hörmətimiz var. Mən bu barədə ümumiyyətlə heç bir e, fikir səsləndirmək istəmirəm. Birmənalı qarşılanmaz deyə düşünürəm. E, təbii ki, burada bu məsələdə biraz e, çox belə deyək də, bu elə bir mövzudur ki, bu məsələdə fikir bildirmək biraz e, kimlərinin isə xətrinə, qəlbinə toxuna bilər və ya səhv anlaşıla bilər. Ancaq yenə də qısa bir xülasə eləmək istəyirəm ki, ümumiyyətlə bu cür məqamı burada xüsusi vurğulamaqdan zə, məsələn, şəhid ailələrinin maaşlarının daha çox hesablanması üzərinə bir əlavə olunsaydı məncə daha gözəl olardı. Məsələn, tutaq ki, şəhid ailələrinə bir dərs saadı digər müəllimlərdən daha çox hesablanardı. Məsələn, 3-4 manat hər dərs saadına görə daha artıq hesablanardı. Bu nə gözəl. Yəni hər kəs tərəfindən də bəyənilirdi. Sadəcə burada hər kəsin belə deyək, deməs olmasa da, yəni bir çox müəllimlərimizin narazılığının səbəbi olan məsələ bundan ibarət idi ki, yeni qaydalara əsasən, məsələn, tutaq ki, müəllim imtahanda iştirak edir, 100 bal topluyur, 90 bal topluyur. Məsələn, şəhid ailəsinin üzvü, şəhid ailəsi üzvü imtahana iştirak edir. Tutaq ki, minimum tələb 40 baldsa, bu topluyur, məsələn, tutaq ki, 50 bal, 55 bal, 60 bal. Hə artıq müsabiqədə tutaq ki, Bakı şəhəri, xüsusilə 1 nömrəli, səsəl, filan nömrəli orta məktəb, orta məktəbdə vakant yer var. Həmin o 60-100 bal toplayan, 95-100 bal toplayan müəllim ora yaxındır və onun e, belə deyim, seçimi üçün daha münasibdir. Həmin müəllim oranın seçmək hüququnu əldə elənməyəcək əvvəlcə. Çünki birinci növbədə həmin yerlər çıxarılacaq şəhid ailəsinin üzvləri üçün. 55 bal toplayan e, müəllimimiz oranı seçəcək, ora qəbul olacaq. 60 balla, 65 balla ora qəbul olacaq. Daha sonra şəhid ailəsi üzvləri seçim elib bitirəndən sonra yerdə qalan vakant hissələr var, kant yerlər bir daha e, əsas yer kimi vakansiya çıxarılacaq və artıq digər müəllimlərimiz imtahanına vakant yer seçmə hüququ aldıqları və artıq burada biraz problem yaranacaq həmin müəllimlər çünki onların əlindən ee belə deyim bu şans gedir. Məsələn, əvvəlki illərdə belə idi ki, sən 60 bal toplamısansa e, 99% sə Azərbaycanda vakant çıxarılan istənilən yerə düşə bilərsən. Yəni orada 1-2 xüsusi belə deyim də e, çox cüzi ünsədiyim istisna ola bilərdi ki, mən də 60 bal toplamışam, sən də 60 bal toplamısan. İkimiz də eyni məktəbi istəyirik. Burada digər kateqoriyalara toxunulurdu. Biraz bu problem yarada bilərdi ki, bu da 0.1 faiz ehtimal idi. Yəni razılaşaq. Amma indi artıq 0.1 yox, 90% həmin şans sənin əlindən gedəcək. Çünki məlum məsələdir ki, e, belə deyək də, e, əsl o yerlər tutulacaq. Biz çoxlarımızın istədiyi yerlər bu kimi hallara tutulur. Yə, bu məsələnin üzərinə çox qalmaq istəmirəm. Mən yəni bu barədə bir fikirlə səsləndirmirəm. İtdüs e, qərarı da ya, yanlış qərarıdır. Çünki bir mənalı qarşılanmaz hər halda. Ancaq yenə yəni, istəniləndə bu cür təklif irəli sürərdim ki, mən e, bu qaydanı irəli sürməkdənsə, məsələn, şəhid ailəsinin üzvlərinin maaş artımı olsa daha gözəl olardı ki, onlar məsələn 20 saat dərs saatına düşən iki müəllim də hər ikisi bu il imtahanda iştirak edib qəbul olublar. Hə, bu, bu çox gözəl olardı ki, məsəl 20 saatda işləyən məsələn deyirəm müəllim 500 manat maaş alırsa, şəhid ailəsinin üzvünə 600, 650, 700 manat məbləğini maaş verilsin. Bax bu çox gözəl bir e, təklif olardı. Bu çox gözəl bir e, belə deyək, dəyişiklik olardı. E, Nəyəinki bu bir dəyişiklik. Yəni mən belə olmasın, daha e, belə deyim, düzgün hesab eləyirəm ki, bucuz olsa daha məncə məntiqə uyğun idi. Amma yenə də başqa bir fikir səsləndirmək istəmirəm. Allah şəhidlərimizə rəhmət eləsin, onların ailə üzvlərinə can sağlığı versin. Bu məsələdən üzərinə çox qalmayaq. İnşallah yaxşı olar. Növbətim istiyə keçəcək. Müəllimlər üçün qəbul müsabiqəsi üçün yeniliklər nələrdən ibarətdir? Aha, deməli, əsas yeniliklərdən biri bundan ibarətdir ki, ixtisas üzrə suallar 2 bal, yəni bir düzgün cavab 2 balla qiymətləndiriləcək. Yenə də e, 40 ixtisas sualı olacaq, 20 kurikulum sualı olacaq. Dəyişiklik nədan ibarətdir? Bir sual 2-yə vurulacaq. Yəni e, müəllim imtahanda iştirak eləyərək bütün suallara, ixtisas suallarına düzgün cavab verərsə 80 bal qazanacaq. Əncə də kurikulum üzrə 20 sualın hər birinə düzgün cavab verəsə bu əvvəlki qaydada 1 bal qazanacaq. Bu da eləyəcək 100 bal. Yəni maksimum, yəni artıq 60 bal belə deyək də o qaydası, 60 bal məsələsi tarixə qovuşdu. Da 60 ballıq söhbət yoxdur. Artıq maksimum 100 ballıq söhbəti var. Yə yəni, burada artıq ə e, abtuə e, üzr istəyirəm. Müəllim imtahanında iştirak eləməyinə maksimum 100 bal toplaya bilər. indi çərçivəni yəqin ki konkret olaraq hansı minimum tələb nədir? onda imtahanından sonra yəqin ki bilinəcək ki, məsəl keçid balı bu qədər, 50 bal, 40 bal onda yəqin deyəcəklər. Yəni bir sözlə bir sualın qiymət e, deməli ixtisasdan bir sualın dəyəri 2 bal, e, deməli kurikulumdan bir sualın dəyəri isə 1 bal hesablanır. Ümumiyyətlə isə 100 bal, e, 100 ballıq şkalaya görə qiymətləndirilir. 10 ora növbəti yeniliklər nədan ibarətdir? Səf cavablandırılan suallar imtahan nəticəsinə təsir göstərəcək. Yəni necə ki, abituriyent vaxt imtahan verəndə 4 səf, 1 düzə aparır məsələ var idi ha. Burda da belədir. Bir səf üzrə cavablandırılmış sual ixtisas üzrə 0.5 balı. Yəni Lori dilə desək yarım balımızı aparacaq. Tutaq ki, siz 5 düzgün cavab vermişsiniz. Məsələn, bir səf cavab vermişsinizsə 5 vurulacaq 2-yə, necə deyilir, 10 bal. Və bir səhfiniz var. Bu da elə yarım bal. Sizin 9.5 balınız qalır. Yəni bucür hesablanacaq. E, təlim metod metodikası və tədris metodikası və təhsil strategiyaları, yəni qısacası kurikulum üzrə e, bal isə 0.25 bal. Yəni loral dediksə yarım balın yarısı qədər səf də salıb kimi hesablanır. Yəni belə deyək ki, tutaq ki, sizin iki düzgün, yəni ümumi tələ eyni məntiqə gəlib çıxır əslində. Tutaq sizin iki düzgün cavabınız, bir səhv cavabınız varsa, sizin artıq ee belədir yarım balınız getmiş oldu. Üz istəyirəm. Daha 4 düzgün cavabınız var, 2 səhv cavabınız var. Bu 0.25 ilə 0.25 ikisini eləyir, nə qədər eləyir? 0.5. Yəni bu da ümumilikdə, yəni toplam olaraq bayaqkının elə əvəzidir. Kurikulumda 1 balla hesablandığı üçün yarım balın yarısı qədər gedir səhv cavab. O birində bir sual 2 balla qiymətləndirildiyi üçün yarım bal kimi hesablanır, amma nəticə olaraq 3 üstə 2, 2 üstə 3 Yəni hər ikisinin cavabı 5-dir. Yəni ə, heç bir fərq olmur bu baxımdan. Yəni e, tutaq ki 10 10 dənə kurikulumla düzgün cavabınız var, 2 dənə səhviniz var. 12 sual yazmısınız. 10-u düzdür, ikisi səhvdir. 10 10 dənə düzə görə 10 bal qazanmısınızmı? 2 dənə səhviniz var. Bu da elə yarım bal. Yəni 0.5 bal. Sizdə yəni 9.5 balınız var. Yəni bu cür hesablanır. Və ya uxtu 1 səhviniz varsa 9.75 balınız var. Yəni bu cür hesablanacaq. Daha sonra E müsahibədə həvəsləndirmə tədbirlərinin tətbiq edildiyi ümumi təhsil müəssisələrində 3-5 il ərzində fasiləsiz olaraq işləyən müəllimlərin imtahan nəticəsi 1 tam, e, deməli, 100-də e, 5, 5 il və daha artıq müddətdə fasiləsiz işləyən müəllimlərin e, imtahan nəticəsi isə 1 tam onda 10, 1 e, tam onda 100-də e, 10 bal artım əmsalı ilə hesablanacaq. Deməli bu nə deməkdir? Yəni tutaq ki Müəllim ümumiyyətlə universitetə bu il bitirir və ya xəttə universitetə bu il bitirmir, əvvəlki illərdə bitirir. Yəni qısacası fasiləsiz olaraq 3-5 il də bu adam işləmir. 1 il işləyir, 2 il işləyir. Ya yəni, ümumiyyətlə işləməyib. İmtahana gedir, onun bir düzgün cavabı 1 bal kimi qiymətləndirilir. Baqd dediyimiz kimi. Və ya xodda nə bilim belə deyək də 2 belə deyək ki, 2 düzgün cavabı var və ya 2 bal kimi qiymətləndirilir. Yəni bu 1 ballıq şkala şkala ilə artırılır. Amma İ e, stajı çox olan müəllimlər, gördüyünüz kimi 3-5 illik stajı varsa, onda 1.1%, 1.0%, 0.1%. E 1. Tam, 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 tam üzr istəyirəm riyazi məsələlərdə biraz e, durgunluğum var mənim. 1.1% 5, e, belə deyək. E, əgər 5 ildən daha çoxdusa 1.10 artımlan hesablanacaq ki, bu da biraz işləyən müəllimləri, necə deyim, e, stajlı müəllimlərin daha bəzə deyək ki üstün olmağın anlamına gəlir. Daha çox şansların artma anlamına gəlir ki bu da artıq e, tə, az stajı olan, yəni işləmək təcrübəsi az olan müəllimlər üçün də biraz sanki haqsızlıqdır. Sanki yox e, biraz haqsızlıq kimidir. Çünki yenə də burada imtahandır və burada düzgün olaraq savad ölçülməlidir. Yəni artım olunmamalıdır. E, əslində bir şey vurğulamaq istəyirəm ki burada söhbət e, bütün müəllimlərə aid edilmir, bütün müəllimlərə şamil edilmir, bütün stajı çox olan müəllimlərə şamil edilmir. Müsabiqədə həvəsləndirmə tədbirlərinin tətbiq edildiyi ümmtəhsil müəssisələrindən söhbət gedir. Yəni uzgar kənd məktəblərində o Lord dedisək H1, H2 məsələləri var daha. Həmin məktəblərdə işləyən müəllimlər onlara şamil edilirlər. Yəni bütün stajı çox olan müəllimlər burada, yəni sevinməsinlər ki, mənim stajım 10 illik stajım var, 10 il işləyirəm. Hə, deməli mən 100% E, ə də bu artımla hesablanacaq. Məndə bal xeyr, elə bir şey yoxdur. Söhbət e, belə deyək ki, H1, H2, yəni Uzgarkənd məktəblərində işləyən, fasiləsiz işləyən minimum 3-5 il olanlar da 1.5%, 5 il və daha artıq müddətdə fasiləsiz işləyən müəllimlərdə 1.10 artım əmsalı ilə hesablanacaq. Bu da yeni bir qayda. Sonra müddətsiz əmək müqaviləsi əsasında işə qəbul müsabiqəsinin yalnız əsas turunda həyata keçdi. Deməli nədir bu? Müddətsiz əmək müqaviləsi əvvəllər belə bir şey var idi ki, əvvəlkilərdə birinci tur, ikinci tur, bu turlar var idi və bu turlarda hətta ikinci turdan da elə ordan üçüncü turdan da müddətsiz əmək müqaviləsinin işə qəbul həyata keçirilirdi, amma bu ildən yalnız və yalnız əsas turda, yəni bir də nə olacaq o tur, yəni ilk olaraq müəllimlərin işə qəbul imtahanından sonra e, bələdiyyədə yerləşdirmə, vakant yer seçimi elanı olmayacaq və orada kim yer tutdusa, onlar yalnız e, müddətsiz əmək müqaviləsi əsasında işə qəbul olunacaq. Ondan sonra müsabiqənin əsas turundan sonra keçiriləcək növbəti turlar olacaq 2, 3, yəni mümkün olarsa 4. Bu, bu turlarda tutulmayan və yeni yaranan vakant yerlərə yalnız müddətli əmək müqaviləsi əsasında işə, işə qəbulyata keçiriləcək. Yəni 1 illik müqavilə ilə işə qəbul olunacaqsınız və sair. Yəni müddətli müqavilə olacaq. Yəni siz daimi işçi kimi ora qəbul olunmayacaqsınız. Bu da belə deyərdim ki, bəyənilməyən yeniliklərdən biridir das olur. Digər iş imtahanı iştirakçıları ilə yanaşı, hazırda dövlət ümumi təhsil müəssisələrində müddətsiz əsaslarla çalışan müəllimlər təyin olunduğu müəssisədə 3 ildən artıq fəaliyyət göstərdikləri halda müəllimlərin işə qəbulu üzrə müsabiqədə iştirak edə bilərlər. Baxın, ən çox narazılığa səbəb olan məsələlərdən biri də budur ki, yəni tutaq ki, siz ötən müəllimlərin işə qəbul imtahanında ya ondan bir il əvvəl müəllimlərin işə qəbul imtahanında iştirak eləmisiniz və hal-hazırda daimi olan bir yerdə işləyirsiniz. Vakan yerə qəbul olmuşusunuz və hal-hazırda daimi işçisiniz. Və siz istəyirsiniz ki, ən əvvəlcəylərdə belə idi da, təzədən bir də imtahan verim. Əgər yüksək bal toplayaramsa, yer belə deyim, başqa bir belə deyək ki, məktəbi yazaram və ora gedərəm, iş yerimi burdan çıxaram, ora gedərəm. Amma artıq bu il elə bir hal-hazırda elə bir qayda yoxdur. Yəni siz e, daimi işçisinizsə, daimi yerə qəbul olmuşusunuz da və hələ 3 iliniz tamam olmayıbsa, əgər e, belə deyək ki, 3 ilin həm müəssisədə, özü sırf həmin müəssisədə. Belə bir şey düşünə bilərsiniz ki, mən 2 il tutaq lənkərdə işləmişəm, 1 il Bakıda işləmişəm, tutaq ki, məbəlum 2 il Hacıqabuldə işləmişəm, 1 il Ucar'da işləmişəm, 3 il Göyçayda işləmişəm. Hə belə bir şey düşünə bilərsiniz. Bu bura aidiyyəti yoxdur. Fikir verin, deyir ki, hazırda dövlət ümumi təhsil müəssisələrində müddətsiz əsaslarla çalışan müəllimlər təyin olunduğu müəssisədə Yəni hal-hazırda hazır, məsələn, tutaq ki, Bakı şəhəri filan nömrəli tam orta məktəb. Bu dəqiqə siz bu məktəbin müəllimisiniz və həmin müəssisədə hal-hazırda çalışdığınız bu müəssisədən gedir hal söhbət. Ola bilər ki, əvvəl çalışdığınız hansısa müəssisədə 10 il işləmisiniz. Yenə bunun bu məsələyə daxil yoxdur. Yenə siz imtahanı buraxılmırsınız. Siz hal-hazırda işlədiyiniz orta məktəbdə 3 ildir. 3 iliniz tamam olubsa, onda o iş yerindən çıxmadan imtahanı iştirak eləyə bilərsiniz. Yox, əgər 3 iliniz tamam olmayıbsa, tutaq ki, siz Gəncədə 10 il işləmirsiz, gəlmisiniz Bakı şəhərinə və ya başqa bir rayon üzrə və ya tutaq gəlmisiniz Bakı şəhəri deyil, tutaq gəlmisiniz Şirvan Şirvan şəhərinə və hər hansı bir şəhərə gəlmisiniz və ya rayona gəlmisiniz, orada 1 il işləyirsiniz və istəyirsiniz bu il İmtahan verəsiz, Bakı şəhərinə gələsiz. Ailəniz orada yaşayır. Bu mümkün deyil. Çünki gələcək ki, həmin məhsul 3 iliniz tamam olsun ya da ki, əvvəlcə işdən çıxasınız ki, bu da məncə bu riski də almağa dəyməz. Çünki bu 2 müəllimlərin şəqil imtahanı mən deyərdim ki, çox çətin proses olacaq. Tək söz suallara görə demirəm. Əsas məsələ elə bu qəbul qaydalarına görədir ki, bilirsiniz, əvvəlcə şəhər dailələri müsabiqədə iştirak edəcəklər, yerdə yəni vakant yerdə bu artıq sizin üçün müəyyən yerlərin əldən çıxması deməkdir. Daha sonra düzgün cavabların sayı, səhv cavabların sayı düzgün cavabların sayına təsir göstərəcək. Bu sizin öyləşmədiyiniz bir prosesdir müəllimlərin şəqabul imtahanında və digər məsələlər, yenidilər çoxdur. Hətta suallar necə olacaq bilmirik. Keçən ilin müəllimlər keçən müəllimlərin şəqabul imtahanında necə e, qəribə ə e, suallar var idi. Yəni belə deyətəm, hoqqa, hoqqalı suallar var idi. Bu ildə niyə olmasın? Niyə olmasın? Yəni bu il daha da qəribə suallar ola bilər. Kurikulumda e, dəyişikliklər oldu, əlavələr oldu, çıxarmalar yoxdur, ancaq əlavələr var. Yəni belə deyək ki, ili ildən çətinliyə doğru gedir. Yəni mən tövsiyə edərdim ki, hal-hazırda işləyən müəllimlərdən heç biri, daimi işləyən əməllilərdən heç biri öz vakant yerinin imtina elib, mən imtahana gedirəm deyib, e, belə deyək ki, o qəhrəmanlığı eləməsin. Yəni dəyməz buna görə. Sonrakı peşmançılıq da fayda verməz. Yəni mən tövsiyə edərdim ki, eyb yox. Gözdüyün neçə iliniz qalıbsa, yəni bülğə keçə otel qəbulumuzsa 2 il qəbul qəbul də səbr eləyin və ya ondan əvvəl qəbul olmusa daha az müddət qalıb. Səbr eləyin, 3 iliniz tamam olandan sonra həmin müəssisədə imtahan verib yerərsiz. Yəni qəbul üç balınız da yüksək olarsa növbəti iş yerinə gedərsiz. Amma indiki vəziyyətdə yəni hər hansı daimi iş yerindən imtina eliyib də imtahana gedirəm, demək böyük riskdir və bu riski də yenə edib almağa dəyməz. Və e, deyərdim ki, belə deyək də, ümumiyyətlə bütün qaydalar bunlardan ibarətdir və burada muəllimləri razı salacaq qaydalar olsa da, narazı salacaq qaydalar da kifayət qədər çoxdur. Xüsusən də bu qaydalardan əlavə e, kurikulumda olacaq yeniliklər və ötən elməli dənəşə qəbul imtahanında e, olan sualların 2-3 mərtəbəli olması, vaxt aparan suallar. Düzdür, vaxt aparan suallar xətrinə bu il vaxtı artırdılar, 120 dəqiqə etdilər, amma mən sizə deyərdim ki, bu 120 dəqiqə olmağına çox da sevinməyin. Bunu sizin burnunuzdan gətirə bilərlər. Sualların çətinlik dərəcəsini artıra bilərlər bir az da. Keçən il müəllimlər işə qəbul imtahanında 2-3 mərtəbəli suallar var idisə, gözləyin ki, ehtiyatlı olun ki, bu il müəllimlər işə qəbul imtahanında 5, 6, 7, 8, 10, 15 mərtəbəli hətta suallar olsun. Yəni hər şey gözləməyəolar. Bir də görəcəksiniz ki, sualı oxuyacaqsınız sualun içində sual, sualun içində sual və bir də baxacaqsınız ki, belə deyim, sualın axırın bir sual, bir mətn boydadır. Yəni hər şey ola bilər. Ona görə bu ilki müəllimlərin işə qəbul imtahanı bir yenilikdir tamamilə. Belə deyim, bir yenilişdir deyəyərlər ki, ona görə heç kimi qorxutmaq istəmirəm. Sadəcə e, deyə deyək də, e, gərək ki belə məsələlərdə düzgün tövsiyə verilməsi gərəkdir. Mən belə düşünürəm. Ona görə heç kimə tövsiyə eləməzdim ki, hal-hazırda daimi vakant yerdə işləyirsə, oradan imtina edib müəllimlə işə qəbul imtahanına gedirəm desin. Bu sadəcə olaraq həmin imtahanda heç bir problemsiz iştirak etmək hüququ qazananlara gedib o imtahanda iştirak etməyi tövsiyə edərdim. Digər hallarda e, böyük problemdir. Yəni ümumi e, ümumiyyətlə belə deyək də, bir çox dəyişikliklər oldu və bu dəyişikliklərin hər birini nəzəricə çatdırmağa çalışdım. İnşallah ki, hər biriniz imtahanda uğur qazanarsınız. Heç vaxt həvəsdən düşməyin, daim uğur arxasında qaçmağa çalışın, heç vaxt geri addım atmayın. E, Düşünməyin ki, bu sizə problemlər yarada bilər. İstəyən insan məqsədə çatmağa nail olmağa, məqsədən nail olmağa çalışan insan hər zaman nail olacaq. Buna tam arxayın ola bilərsiniz. Ancaq yenə yəni də risklər edərkən də e, belə deyək, tədbirli risklər etmək lazımdır. Biz necə yaradıcı təfəkkürdə deyirdik, eləcə də həyatda da bu hər zaman öz yerini tapmalıdır. Tədbirli risklər eləyin, heç vaxt tədbirsiz risklər edib özünüzü mənasız boş yerə təhlükəyə atmayın. Və inşallah hər biriniz də imtahanlarda uğur qazanarsınız və növbəti belə deyim, yeniliklər olduqca, əricə də Azərbaycan ədəbiyyat və kurikulum fənlərindən, mən özünüz bilirsiniz, keçən məmurların işə qəbul imtahanına hazırlaşan hər bir belə deyim, mənim kanalımı izləyən şəxs bilir ki, Ən məktəb təhsil institutunun paylaşdığı bütün sınaqların kurikulumları olsun istəyir. Azərbaycanla bir çox sınaqların vəsait, fənlə, ədəbiyyatdan vəsait izahları verirdim və yenilikləri də çatdırırdım. Bu il də inşallah bu il daha çox də yeniliklər və bu il də izahları və yenilikləri sizin nəzərinizə vaxtında və dəqiq şəkildə xırdalığına qədər çatdırmağa çalışacağam. Bunun üçün sadəcə kanala abunə olmağı və video izahların linkini paylaşmağı unutmayın. Hər birinizə uğurlar arzulayıram. Növbəti video izahlarda görüşənədək, sağ olun.